besoin de toi, maître. Heureuse est la mère qui t'a porté et allaitée. Heureux plutôt ceux qui écoutent la parole de Dieu et qui l'observent. Apprends-nous à prier, comme Jean l'a appris à ses disciples. Quand vous priez, dites « Notre Père qui es aux cieux, que ton nom soit sanctifié, que ton règne vienne, que ta volonté soit faite sur la terre comme au ciel. Donne-nous chaque jour notre pain quotidien. Pardonne-nous nos offenses, comme nous pardonnons aussi à ceux qui nous ont offensés. Protège-nous contre la tentation et délivre-nous du mal. » Dans les Saintes Écritures, Dieu déclare que le Messie viendrait pour être le sauveur du monde. La vie de Jésus prouve qu'il est bien celui dont les prophètes avaient parlé. Ésaïe a prophétisé que la Vierge deviendrait enceinte et qu'elle enfanterait un fils. Des siècles plus tard, la naissance de Jésus accomplissait cette prophétie. Les Saintes Écritures déclaraient que le saint à naître serait appelé le Fils de Dieu. Cela signifiait que Jésus serait le Fils de Dieu au sens spirituel et non au sens physique. Nous le voyons par sa manière de vivre. Il a guéri des malades, il a pardonné leurs péchés, les a ramenés à Dieu et leur a promis une place dans le royaume éternel de Dieu. Il s'est offert lui-même en sacrifice pour le péché à leur place. Puis il est revenu à la vie, victorieux sur la mort selon le plan de Dieu. Jésus a dit « Personne ne me prend la vie, mais je la donne de ma propre volonté. » La vie de Jésus n'a pas seulement accompli les écrits des prophètes, mais elle a aussi confirmé la vérité de la sainte parole de Dieu. Les prophètes avaient écrit « Ta parole, ô mon Dieu, est parfaite, elle dure à toujours. » Jésus lui-même a dit « Le ciel et la terre disparaîtront, tandis que mes paroles ne disparaîtront jamais. » Jésus est venu pour nous donner la vie dans toute sa plénitude. Et quand l'homme a désobéi à Dieu dans le jardin d'Éden, il a choisi sa propre voie et ses actions l'ont séparé du Créateur. Les Saintes Écritures déclarent que tous ont péché et que le salaire que paye le péché, c'est la mort. Il s'agit de la mort spirituelle, éternelle séparation d'avec Dieu. Mais tout comme Dieu a donné un bélier pour qu'il meure à la place du fils d'Abraham, ainsi il a envoyé Jésus, le Messie, mourir à notre place. Sa vie, sa mort et sa résurrection restaurent la relation entre Dieu et tous ceux qui mettent leur confiance en lui. Maintenant, non seulement Jésus pardonne les péchés de ceux qui le suivent, mais il les sauve aussi du jugement éternel de Dieu. Ils sont sûrs d'aller au paradis et de vivre avec lui pour toujours. C'est cette vie et cette liberté de la culpabilité et du pouvoir du péché que Jésus offre à chacun aujourd'hui. Cela ne veut pas dire suivre une religion, mais choisir d'avoir foi en Jésus qui dit « Je me tiens à la porte et je frappe. Si quelqu'un entend ma voix et ouvre la porte, j'entrerai chez lui. » Cela veut dire se tourner vers Dieu et croire que Jésus vient dans nos vies pardonner nos péchés et nous rendre tels qu'il veut que nous soyons. Il ne suffit pas d'approuver intellectuellement ce qu'il dit, ni de vivre une expérience émotionnelle. Nous le recevons par grâce, au moyen de la foi, par un acte de notre volonté. Lorsque quelqu'un est prêt à suivre Jésus le Messie, il peut lui parler par une simple prière. Peut-être êtes-vous prêt maintenant à ouvrir votre vie à Dieu. Si oui, vous pouvez vous joindre à la prière suivante, silencieusement.
dans votre cœur. Seigneur Jésus, j'ai besoin de toi. Merci d'être mort sur la croix pour mes péchés. Je confesse mes péchés et je m'en repens. Je t'ouvre la porte de ma vie et je te reçois comme mon Sauveur et Seigneur. Merci de me pardonner mes péchés et de me donner la vie éternelle. Fais de moi le genre de personne que tu veux que je sois. Maintenant que je deviens l'un de ceux qui te suivent. Amen. Jésus a dit à propos de ses disciples, « Mes brebis écoutent ma voix, je les connais et elles me suivent. » Pour expérimenter la vie en abondance promise par Jésus, ceux qui le suivent parlent à Dieu chaque jour dans la prière et lisent ou écoutent sa parole. Ils parlent de lui à d'autres personnes et rencontrent régulièrement ceux qui l'aiment et le suivent. N'oubliez pas sa merveilleuse promesse. Tout pouvoir m'a été donné dans le ciel et sur la terre. Et sachez-le, je vais être avec vous tous les jours, jusqu'à la fin du monde. İhtiyacımız var yara. Xoş o arvadın halına ki sənə ana olub. Xoş o adamların halına ki tarının sözünü eşidib itaat edirlər. Dua etməyi bizə öyrət. Necə ki, Yəhya şagirdlərinə öyrətdi. Dua edəndə belə deyil. Ey göylərdə olan atamız, adın müqəddəs olsun. Səltənətin gəlsin. Sənin iradən göydə olduğu kimi yerdə də olsun. Gündəlik çörəyimizi bizə hər gün ver və günahlarımızı bizə bağışla. Çünki biz də bizə günah edənləri bağışlayırıq. Bizi vəsvəsəyə salma, lakin şərdən qurtar. Çox illər qabaq müqəddəs kəlamda peyğəmbərlər yazdılar ki, Tarı Məsihi insanlara nicat vermək üçün göndərəcək. İsa'nın həyatı aydınca göstərir ki, o elə həmən vədəsi verilmiş qurtarıcıdır. Eşaya adlı bir peyğəmbər belə yazıb, bakirə, hamilə olub bir oğul doğacaq. Və elə də oldu, Tarı öz qüvvəti ilə bakirə olan Məryəmi hamilə etdi və o İsa'nı doğurdu. Necə ki, müqəddəs kəlamda da yazılmışdı. Bu möcüzə Tarının əlaməti idi ki, bu uşaq Moud olan Məsihdir. Həmən o ki, Tarı onu öz oğlu çağırır. O zaman ki, insanlar İsa'nı gördülər, Tarının təbiət və qüdrətini görmüş oldular. İsa insanlara şəfa verdi və onların günahlarını bağışladı və onlara vədə verdi ki, onun əbədi padişahlığında olacaqlar. İsa həyatını bütün insan xalqı üçün fəda edib, onların haqq etdiyi cəzanı özü çəkdi. Sonra dirildi və göstərdi ki, onun qüdrəti ölümün qüdrətindən daha da böyükdür. İsa'nın həyatı peyğəmbərlərin yazdıqlarını yerinə yetişdirdi və təsdiq etdi ki, Tarının kəlamı qüsursuz və əbədidir, necə ki, peyğəmbərlər də demişdilər. İsa bunu da dedi. Mənim sözlərim heç vaxt aradan getməyəcək. İsa gəldi ki, bizə həyat versin, həm də bütün doluluğu ilə.
elə həmən o kamil həyat ki, ilk kişi və arvadı yaradanda onlara vermişdi. Amma onlar Tanrıya etimad etmədilər və onun əmrindən çıxdılar. Bu həyasız iş bais oldu ki, Tanrıdan ayrı düşsünlər. Müqəddəs kəlamda yazılıb ki, bütün insan xaylağı günaha batıb və günahın nəticəsi də ölümdür. Amma necə ki, Tanrı bir qoç hazırladı ki, İbrahimin oğlu yerində qurban olsun, eləcə də Tanrı İsanı göndərdi ki, Adəmin nəsilləri yerində qurban olsun. Bunu onun üçün etdi ki, İsa'ya təvəkkül edən adamlar Tanrının huzuruna gələ bilsinlər. Onun üçün də İsa'ya peyrəv olan adamlar cəhənnəm cəzasında olmayıb əbədə kimi Tanrı ilə yaşayacaqlar. Ölümdən dirildikdən sonra İsa peyrəvlərinə dedi, bütün millətlərə elan olunacaq ki, Tanrı mənim adımda tövbə edən bütün insanların günahını bağışlayır. İsa bunu da dedi ki, Tanrının müqəddəs ruhunu da göndərəcək ki, onun peyrəvləri ilə olsun və onlara həqiqəti göstərsin. O zaman ki, günahkar bir arvad tövbə edib Rəbb İsa'ya peyrəv oldu, İsa ona buyurdu, günahların sənə bağışlandı, mənə olan imanın sənə nicat verdi. İsa dedi ki, insanlar Tanrını həqiqi bir şəkildə sevəndə bilinir ki, Tanrı onların günahlarını bağışlayır. O adamlar ki, qərar verirlər İsa'ya peyrəv olsunlar, belə sözlərlə onunla səmimi bir rabitə başlaya bilərlər. Ey Tanrı, sən müqəddəs və taalasan. Məni sevdiyin üçün səndən təşəkkür edirəm. Sənə etimad etmədiyim üçün ürəyim çox da kədərlidir. Təşəkkür edirəm ki, İsanı mənim əvəzimdə fəda olmaq üçün göndərdin ki, çarmıx üstündə mənim cəzamı çəksin və təkrar ölümdən dirilsin. İstəyirəm sənə peyrəv olum. İndi İsanı öz qurtarıcım və öz Rəbbim adında qəbul edirəm. Təşəkkür edirəm ki, mənim günahlarımı bağışlayıbsan və mənim üçün yol açıbsan ki, əbədə kimi sənlə qala bilim. Xahiş edirəm ki, müqəddəs ruhu mənə verəsən, elə ki, mənimlə olsun və mənə sənin yolunu göstərsin. Qoy müqəddəs ruh mənə elə qüdrət versin ki, səni bütün ürəkdən sevim və səni razı edən həyatı yaşayım. Qoy insanlar dünyanın hər yerində sənə həmd etsinlər. Amin. İsa öz peyrəvləri barədə dedi, mənim qoyunlarım mənim səsimi eşidirlər. İsa'ya peyrəv olanlar bir-birləri ilə toplanırlar, onunla hər gün danışırlar, müqəddəs kəlamda gələn onun sözlərini hər gün oxuyurlar. Çalışırlar ki, o qoyduğu nümunə kimi yaşasınlar və o haqda başqa insanlara müjdə verirlər. Onlar İsa'nın bu sözünü xatırda saxlayırlar ki, demişdi, Tanrı göydə və yerdə bütün iqtidarı mənə verib. Arxayın bilin ki, mən dünyanın axırınacan sizlə varam.